Salam dostlar, axşamınız xeyir olsun. Bildiyiniz kimi 4 aydır ki mənim səhifəmdə bir əngəl var idi, ərişim əngəli. Paylaşımlarım insanlara getmirdi. Bir saniyə. Bir daha axşamınız xeyir olsun dostlar. Bildiyiniz kimi mənim səhifəm uzun müddət idi ki ərişim əngəli vardı. Uzun müddət deyərkən bir ay əngəlim vardı, 3 ayda ərişim əngəlim var idi. Amma buna rağmen yenə çalışırdım fikirlərimi deyim, başqa yerlərdə, başqa çalışdığım Asas Media qəzetində fikirlərimizi yazım. Əslində Xocalı ilə bağlı bir konferans keçirməyə çalışırdım. Belə telekonferans olacaqdı təbii ki, Facebook-da canlı yayında. Amma bugün sabahdan durmadan hər kəsin koronavirusla bağlı paylaşımları məni də danışmağa məcbur etdi. Əslində mən başından bunun ilk başdan bunun bir oyun olduğunu, bununla əslində böyük dövlətlər iki şey qazanırlar. Bir, əllərindəki bir silahı denəmək üçün yaptılar. Çox güman ki, bir orada bir şeylər yanlış getdi. Etkisi çıxdı. Çünki fərqindəsinizsə bunu uyaran həkimlər artıq yavaş-yavaş yoxdular. Ortadan yox olurlar. Dünən Asas Mediada bir yazı vardı. Bugünə qədər ölən həkimlərin hamısının siyasına baxsanız, yəni nə demək istədiyimi biləcəksiniz. Təbii ki, böyük dövlətlərin oyunlarına məndə heç bir zaman şübhə olmayıb. Çünki mən çox şükür, Rəbbimə şükürlər olsun, düşünə bilən biriyəm. Yəni mənim yerimə başqalarını izin vermirəm. Başqaları düşünsün də mən onun ağzı ilə danışım. Çünki bu bir köylə psixologiyasıdır və hər şeydən öncə mən bir türkəm. Bununla aynı zamanda da bir də burada bir para var ki, aşılar, nə bilim nələr, nələr, müxtəlif cür şeylər gələcək. Biz də bununla həmin böyük dövlətlərə iyicə para verəcək. Yəni artıq bu gündən o aşı tapıldı. Hətta Trump'ın olayla bağlı Çinə atdığı bir mesaj vardı ki, mən bugün onu paylaşmışam səhifəmdə. Orada da mən 10-15 gün öncədən etiket deyib, onun səhifəsində yazmışdım o xəstəxana, 2 gündə qurulan xəstəxana ilə bağlı. Yəni, yemədik deyə bir şey atmışdım mesaj, səhifəmdə olanlar bilir. Neysə, bu onların böyük oyunu, amma məni üzən çox böyük bir şey var ki, həqiqətən məni çox üzür və o yüzdən də bugün ailə üzvlərimin də belə danışdığım və yaxınlarımın atdığı mesajlardan Azərbaycanda maska mafiyası ortaya çıxıb ki, əczanələrdə insanlar, yəni indi insan oğludur. Azərbaycanda bu xəstəlik olmasa da belə, bizim insanımız həmən qorxur. Yəni bəzən xəstəliklər bilirsiniz, həyəcandan və qorxudan yaranır. Sağlam insan belə kafasına soxsa ki, məndə bu xəstəlik var, o xəstəliyə tutulur. Çünki bəzi xəstəliklər, ən təhlükəli xəstəliklər iradəyə bağlıdır. Zəif iradəlisənsə sən də ona yaxalanacaqsan. Olsa da, olmasa da sən artıq beynində bunu özün üçün şey etmişsən. Və bugün Azərbaycanda çox böyük bir şey var. İnsanlar əczanələri gəzir. Ortada maska yox, yəni incəcik bir maska yox və çox güman ki, demirəm, 100% əminəm ki, biriləri düyməyə basıb milləti bununla sınayırlar. Amma buradan çox istəyərəm Azərbaycan prezidentinə də, eyni zamanda bu işin arxasında duranlara deyirəm ki, çox böyük yanlış bir oyun oynayırsınız. Bir insanın, Jack London'un Yaşamaq Eşqi əsəri var, bilirsiniz, bəlkə də burada çoxları oxuyub da, orada o canavar gəlir, insanı bütün acı, bütün günü yolda gedib, son nəfəsdə belə o bir yaşamaq həvəsi qalxır, ayağa qalxır, canavarı belə boğur ya. Baxın, etməyin bunu. Siz bu insanların evini, bu insanların torpağını, bu insanların bütün haqlarını əllərindən aldınız. Sustular. Amma əmin olun ki, bu insanların ölümünə oynadığınızın fərqinə vardıqları an, elə bir üsyan qaldıracaqlar ki, sizi onların əlindən Allah da gəlsə ala bilməz. Etməyin. Və mən adım kimi əminəm ki, bu maska mafiyası ilə məşğul olanlar İlham Əliyevə qarşı bir üsyan hazırlayırlar. Xalqı İlham Əliyevə, şəxsən İlham Əliyevə qarşı üsyana hazırlayırlar. Əczanələrin başında duranları gedin araşdırın. Bir dənəsi türk deyil.
Azərbaycana gətirilən dərmanlar, Azərbaycana dərman gəlmir zaten. Dərmanların qutularını gətirənləri araşdırın. Etməyin, eləməyin. İllərdir bu insanları saxta dərmanlarla zəhərlədiniz. Vicdanınız olsun. Bari o küçük bir maskadan, ya siz nə qədər vicdansızsınız, siz nə qədər alçaq insanlarsınız ki, o maskanın parası ilə uşaqlarınıza xeyirli bir iş görəcəyinizi mi düşünürsünüz? Zavallılar. Maskaya mı gözünüz tutdunuz? Bu ölkənin neftini yediniz, bu ölkənin sərvətini yediniz, bu ölkənin torpaqlarını satdınız, bu ölkənin, salam qardaşımız, xoş gəldin sərbiniz, o ölkəni məhv elədiniz. İndi də maskaya mı qaldınız? Amma yenə deyirəm. Əmin olun, o Jack London'un o yaşamaq eşqi əsərindəki kimi, o son nəfəsində qurdun boğazından tutur ya, bu xalqın hər şeyini əlindən almışsınız. Qarısının, qızının namusunu əlindən almışsınız, torpağını əlindən almışsınız, evini əlindən almışsınız. Banklar Sovet dönəmində kölə kimi işlədiyi fabrikalardan aldığı evlərini banklar əlindən aldı, hər şeylərini əlindən aldınız, sustular. Amma əmin olun ki, bu insanları artıq son nəfəsdə yaşamaq eşqi var ya, bu artıq ölümlə sınandır. Və bu insanlar kafalarına soxublar ki, biz o xəstəliyə yaxalanırsaq ölərik. Və bu o insanlar ayağa qalxarsa siz onların əlindən. Əmin olun, %100 bilirəm ki, siz onların əlindən Allah da ala bilməyəcək. Yəni o gün elə bir dəhşətli şey olacaq ki, etməyin. Və bu gün maska mafiyası, yenə deyirəm, başda icra başçılarından tutmuş nazirlərinə qədər, nə qədər aşağılıq olasan ki, sən 3 quruşa göz tikəsən. Nə qədər şərəfsiz olasan ki, siyas bu insanların gücü bir tək maskaya çatır. Maskaya. Bu gün özəlliklə İzmirdə bəzi əczanələri özəlliklə getdim, gəzdim. Qapıya girən kimi sağ tərəfə bütün əczanələr qutuların içində qalaq-qalaq qoyublar. Siz düşünürsünüzmü? Mən maska alıb sabah kargo ilə Azərbaycana ailəmə kargo ilə maska göndərəcəm. Nə qədər rəzalətsiniz. Qurban olsun ha ailəmə. Amma məsələ onda deyil. Axı mən göndərirəm. Bəs başqaları? Körpə uşağı üçün bütün əczanələri gəzən insanlar var. Bu mu sizin vicdanınız? Ya heç mi vicdanınız yoxdur? Bir də Xocalı soyqırım ərəfəsindəyik biz. Nə qədər namussuz, nə qədər qeyrətsizsiniz. MTN sən hara baxırsan? Əmin ol, o əczanələrdə o insanlara onu yapanları heç deməyin fakirin uşağıdır. Kusura baxmasın kimsə, mənim də qohum əqrəbəm var əczanədə işdir. Əgər o şərəfsizliyə ortaqdırsa, onu da asacaqsan. Mənə 100 gün kimsə yuxarıdan barmaq eləsə, mən o işi itirmək xatirinə olsam, o korruptanı getirib ortaya qoyardım. Deyəcəksiniz, o yüzdən fakirsən də. Bəli, amma şərəfliyəm. Amma kimdənsə qorxum yoxdur. Arabamı açıb oturanda arxadan MTN çıxıb qulağıma sakitcə arabanı bu tərəfə sür, gedirik deyəcəyini düşünmürük. Etməyin, eləməyin. Ayıbdır. Yazıq, günahdır. Zatən sizdə şərəf yoxdur. Sizdə ayıb nədir, onu bilmirsiniz. Mənəviyyatınızı hər şeyə satdınız. Dünənin dilənçiləri. Bugün 5 quruş üçün bu milləti sata bilməzsiniz. Heç mi yenə deyirəm ya? Hansınızla dindirsəniz, haca gedib gəlmişəm. Hansını dindirsəniz, hansı aptek əczanə müdürünə get, hamısı Məşədə gedib gəlib. Sonra da deyirsiniz ki, niyə inanmırsınız bizim inancımıza, niyə? Budur sizin inancınız, budur sizin mənəviyyatınız. Ayıbdır. Yetər bə, yetər. Saxta dərmanlarla bu insanları tamamən zəhərlədiniz. Bu insanların tamamən mənəviyyatını əlindən aldınız, hər şeyin əlindən aldınız. Amma indi dayanın ya, dayanın ya, ya heç olmasa, inşallah, inşallah o saxlayıb para qazanmaq istəyənlər var ya, inşallah o koronavirus Azərbaycana gələr və sizin ailələrinizə gəlsin. Tək diləyim, tək diləyim, maska mafiyası, inşallah sizin evladlarınız, mən heç vaxt kimsənin evladına bunu etməzdim, amma yandırırsınız insanı. Ya bu insanların hər şeyini aldınız, yenə deyirəm, hər şeyini. Ataları Sovet rejiminə kölə kimi işləyib ev almışdı. Banklarla oyuna gətirib onu əlindən aldınız. İnsanların sağlığı ilə oynadınız. Evlərini satıb, həkimə verib sokaqlarda qaldılar. Yapmayın. Bari maskalarına toxunmayın ya. 3 quruş, 3 quruş. Ay 3 quruş, quruşa dəyməyəcək pisliklər. Sizə o qədər pis söz demək istəyirəm ki. Amma inanın, emin olun, o əxlaqsız kəlməsinə belə layiq deyilsiniz. O qədər mənəviyyətsizlik olmaz.
Ya karılarınızı sokağa koyun satın. Maskadan daha bahalıdır. Artık bunu demek zorundayız size. Bugün neçə nəfər ailə üzvünlə danışmışam. Hamısı deyir ki, yoldaşım maska aramaq üçün yolları gəzir. Ya ola bilir Azərbaycanda inşallah olmaz. Amma o xəstəlik ola bilir. Yəni hər şey də ola bilər. İranda varsa, Çində varsa Azərbaycan qaçınılmazdır. Amma qəzetçilər niyə gedib əczanələri bir-bir yazmırsınız? Niyə? Bax, gəldilər hamısı, hamısına da üzümü tutub deyirəm. Hamınız danışanda aslanlar kimi danışırsınız belə. Ya belə bağ, belə bostan, belə 5-10 dənə takipçi almışsınız. Köylüyürsünüz, onlar da sizə ole, ole, alqışlayır sizi. Niyə? Niyə biriniz yığışıb? Ya 20 dənə qəzetçi. Gedin ora, bıraxın sizi döysünlər. Bıraxın sizi döysünlər. Etməyin, eləməyin ya. Ya yazıq günah ya. Dördüncü hakimiyyətiydiniz. Bizim dönəmimizdə qəzetçilər mənə bir gün biri dedi ki, sən niyə Sumqayıtdan millət vəkili olmaq istəmirsən? Versən sən sizin ərazidən onları ən azından qarşına çıxan o hakimiyyət nümayəndəlisini bir sirkələyəsən. Dedim ki, mən zaten qəzetçiyəm, mən zaten millətin vəkiliyəm. Mənim elə bir peşəm var ki. Mən Sumqayıtın indiki icra başçısı Zakir Fərəcovu bizim evin arxasında tikdirdiyi oğlu üçün tikdirdi. Restoranı söktürdüm. Əvəz Zeynalıdan sonra şu Xural qəzetində nə qədər sifariş göndərirdi. Durmadım, oturduğum arabanı arxamca izləyirdilər. Dəfələrlə ölümlə üz-üzə gəlmiş biriydim. Mənə bir qadını yaraşacaq beldən aşağı bütün iftiraları attılar. Amma heç birindən qorxmadım. Heç birindən qorxmadım. Mən Ramiz Mehdiyev 2005-ci ilin gedin qəzetlərin, arşiv qəzetlərin götürün. Ramiz Mehdiyevlə dirəşə-dirəşə dalaşırdım. Ələ Həsənovun tapşırığı sayəsində heç bir qəzetdə mənim yazılarımı vermirdilər. Və mən Türkiyə gəldikdən sonra embargo mənə tətbiq olundu. Bir qəzetdə köşəm yazım gedəndə sabah onu qaldırtdırırdılar. Amma heç umurumda olmadı. Çünki vicdanən rahatam. Çünki mən millətimin səsiydim. Mən Sumqayıtda ağaçları qoruyurdum, ağaçları. Avtovağzaldakı, təzə və köhnə avtovağzaldakı ağaçlar mən Sumqayıtda yaşadığım sürecə kəsə bilmədilər. Mən Türkiyə gəldikdən sonra indi baxıram ki, hamısını kəsib, orada belə icra başçıları böyük-böyük binalar tikiblər, böyük-böyük binalar. Amma mən ağaçları belə qoruyurdum. Ölümünə qoruyurdum və reklamsız qoruyurdum. Heç bir zamanda belə çıxıb hava atmırdım. Milləti indi də xaş yeyir. Ya, arkadaş, bunu da istəyirəm, bunu da türkiyəllər üçün deyirəm. Əziz qardaşlarım, bayaqdan 50 nəfər mənə Canan Karatayın videosunu göndər. Əziz qardaşlarım, diyetisyəndir bu xanım, profesordur, salam beləyikim. Amma ədəbiyyat müəllimi matematika dərsi keçə bilməz. Bu ölkənin ən böyük profesorları, tarixçilər gəlib-gedib ingilis dili dərsi keçə bilməz. Kimya dərsi keçə bilməz. Hər kəsin bir alanı var. Ayıbdır. İndi də birilərin əlində qalan, iylənmiş, o dondurucuda qalmış hayvanların başını, əyağını satmaq üçün indi də bunu mu atırsınız ortaya? İş adamları parasını verir, bir-iki dənə reklam olunmuş doktor var, çıxarırsınız televizyonlara. Ya etməyin ya. Ya hər kəs para qazanacaq deyə hələniz bunu qəzetəçi və televizyonçular yazır, qəzetəçilər qruplarda paylaşır. Kimsə də fikirləşmir ki, ya bunun alanı deyil axı bu. Böbrək doktoru. Niyə tibbi terminlərlə demirəm? Xalq dilindən deyirəm ki, anlayasınız. Heç bir zaman kardiyologlarla bərabər eyni səviyyədə ola bilməz. Sən ürəyini müalicə edə bilməz. Çünki sən ürək həkiminə getməlisən. Travmatolog, ortopedi uzmanları. Heç bir zaman ginekoloji etməz. Ya, tamam, evdə bir olay olursa yaptırar. Amma bir qadın xəstəliyini tədavi edə bilməz. Uzaq başı sana yol göstərər. Ya, hamınız okul bitirmişsin. Kimi dindirsəm hamısı universitet məzunudur. Ya, əzbərə robotlaşdınız. Düşünə bilmədiniz. Heç biriniz. Ya, nə olacaq halimiz? Nə olacaq bizim halimiz? Baş verənləri izlədikcə həqiqətən belə şokdayam. Düşünürəm ki, aman Allahım, nə olacaq? Yəni, bu millət hara gedir? Biz hara gedirik? Maska mafiyası. O əczanələri sabah bürüsü gün 5-6 nəfər yandırsa, yaxşı mı olacaq? Niyə bu xalqı üsyana, ixtişarlara məcbur eləyirsiniz, ay məmurlar? Və ya, mən o xalqın xarakterini bilirəm. Xarakterini bilirəm. Bari bu ay etməyin.
Vay biz torpaq itirmişik. Vay biz soyqırıma məruz qalmışıq. Vay biz çox böyük bir komplə iftiraya məruz qalmış bir millətik. Hər şeyi yaşamışıq, hər şeyi. O bəzən deyirlər 11 ayın sultanı. 11 ayın matəm 11-ci 11 ayın matəm günüdür. Matəmidir bu Şubat ayı, fevral ayı. Etməyin ya. Yığmışsınız oraya. Nə qədər əxlaqsızsınız. Yenə deyirəm, para qazanmaq istəyirsiniz. O maskadan 10 dəfə bahalı evdə qarılarınız var. Çıxarın yolda satın onları. Maska mafiyasına deyirəm. O maskadan para qazanacağını belə sevinəsin. Kül sizin təpənizə. Nənəm demiş, boynunuza xam ip tutum elə sizin. Şərəfsiz yoxsuz. Şərəf yoxsunuz, şərəfsiz köpəklər. Artıq kifr etdirirsiniz özünüzə. Nə qədər iyrənçsiniz ya. Erməni sizdən 10 min dəfə şərəflidir. Erməni sizdən milyon dəfə şərəfsizdir. Şərəflidir. Elə ki, bunlar da erməni deyil, doğru çıxdı. Ya nə qədər pisliksiniz siz ya. 3 quruşluq, 3 quruşluq şeyi milləti belə dəhşətli dərəcədə WhatsApp qrupuna bir qızımız şey atıb, səs atıb deyir ki, yoldaşım Bakının bütün əczanələrini gəzib. Bütün əczanələrini gəzib. Ya bu insanların kafasında, məsələn, mən maska taxmasam da iradə olaraq elə biliyəm ki, mən hastalığa boş ver. Ya boş ver. Çünki mən o hastalığı yenərim. Öyle bir xarakterdeyim. Ama elə insanlarımız var ki, qorxur. Elə biraz hep şirən kimi aman, acaba məndə şey mi var? Acaba mən o xəstəliyə mi yaxalandım? Hər bir tərəfdən biznes eləyir. Biri diyet göstərir. Bunu yeyin. Kəllə paça satılması üçün bir mafiya gəlib. Bir başqası sabah çıxacaq deyəcək ki, kələm yeyin. Bir başqası o bir gün çıxıb deyəcək, sadəcə kartoşka qaynadın yeyin. Kimin deposunda zay məhsulu var, onu satmaq üçün ortaya çıxıb. Və ən dəhşətlisi də budur ki, ən dəhşətlisi də budur ki, xalqın inandığı insanlar bunu yapırlar. Xalqın inandığı insanlar bunu yapırlar. Hələ bu xəstəliyin mənşəyi bəlli deyil, mənşəyi bəlli olmayan bir xəstəliklə bağlı hansı örneği verə bilərsən sən? Bol bol filan şey yeyin. Az önce biri yazıb ki, bol bol sarımsaq yeyin. İndi onun heç olsa dediyində biraz şey var. Sarımsaq yəni min bir dərdin dərmanıdır, normaldır. Bir de bir dənə də sarımsaq mafiyasının həkimi çıxdı orduya. Kəllə paça mafiyasının həkimi canandır. Başqa biri çıxıb deyir ki, nə bilim, bol bol şey edin. Dükkanlardan su alın, amma dükkandan alacaqsınız. Niyə alayım ki dükkandan? Bir plastik qabın içində 7-8 aydan qalan sudan suya ataram, açaram, musluğu ağzımı tutaram altına içərim də. Yəni, hər şeydən bir para qazanırlar və bizim əczacılar da saxta paralarla o milləti zaten xəst eləmişsiniz. O milləti zaten öldürmüşsünüz. O millətin hər şeyini öldürmüşsünüz. Bir də şey saxta şeylə maska ilə milləti sınağa çəkirsiniz. Yenə deyirəm, üzərinə basa-basa deyirəm. Bir insanın yaşamaq eşqi hər şeydən üstündür. Siz o millətin hər şeyini əlindən aldınız. Banklarla evini aldınız, evladlarını əlindən aldınız, əxlaqını əlindən aldınız, namusumuzu əlimizdən aldınız, hər şeyimizi əlimizdən aldınız. Bütün bədənlərini zəhərlədiniz, padval altında hazırlanan ilaçları, həkimlər özəlliklə, həkim boylarını yerə soxduğum, həkim deyirlər. Biri mənim yanımda deyəndə ki, mən həkiməm, biri diksinirəm. Çünki potensial bir qatil görürəm qarşımda. Kimsə kusura baxmasın. Hələ-hələ bir müddət həkim işlədikdən sonra altında saz bir arabası varsa, kusura baxmayın. Mənim üçün o doktorlar xalqın üzərindən belə qan içən kimi görürəm onları. İŞİD, PKK, Hizbullah bunlar heç fərq etməz. Onlar yenə belə kişi kimi çıxıb deyir ki, mən buyam. Bunlar o ay qız yıxdım evin üzünü gülə-gülə deyən şərəfsiz, şərəf yoxsunudur. Para üçün karısını satacaq, para üçün qızını satacaq, para üçün özünü satacaq. Bunlar bu qədər xəstədirlər, ruh xəstəsidirlər. İnşallah aldığınız o paralar var ya, maskanı satarkən baxın qiymətə. O paraların üstündəki mikrob girər də canınıza, hepiniz gebərirsiniz. Evlatlarınız da gebərir, karılarınız da gebərir. Mən heç bir zaman kimsənin yaptığına görə, atanın yaptığına görə evladının əziyyət çəkməsini istəməzdim. Amma görün gözünüzlə, görün. Yetər bə, yetər. Tanıdık əczacını arayıb deyirlər ki, ya 2 dənə uşağa maska alacağım, yarın şeye gedəcək, ancaq bir dənə verə bilərəm. Kural gəlib, düşünə bilirsinizmi? Əczacılar özləri üçün bir milli məclis müzakirə ediblər, bir-bir sata bilərəm. Çünki tanıdığına baha qiymətə sata bilmir axı. Yəni bu qədər iyrət, bu qədər bir-bir toplum ola bilməz. Arada fikirləşirəm ki,
Ya biz mitinglərə gedirdik. Biz gidib o qədər mücadilə verirdik. Mən özüm üçün deyirəm, özüm üçün. O Qəbələ kinoteatrının qabağında Yaşar Əliyevin polislərinin bizi döyürdü ya dubinka ilə. Ayrı vaxt deyirdim ki, eybi yox, müstəqil Azərbaycanı da həlal eləyirəm. O mücadiləmi, o savaşımın heç birini sizə həlal etmirəm. O, tamam, yuxarıdakıların vicdanı yoxdur. Yuxarıdakılar acgözdür, doymur. Bunların gözünü kəfən doyursun, qum doyursun. Və siz şərəfsizlər. Ay, dünənin acından öləyin şərəfsiz köpəkləri. Atam rəhmətliyim bir sözü vardı, deyirdi ki, görmüş yerin qızını almaq çox zordur. Saxlamaq kolaydır. Görməmiş yerinin qızını almaq asandı, qapısına gedən kimi atır qucağına. Amma gətirib gəlin olaraq saxlamaq o qədər zordur ki. İndi siz bu Azərbaycandakı o zamanında görən, görmüş insanlarla anlaşmaq çox kolaydır. Onların hamısını sildilər. Amma bu, mən Azərbaycanda biri mədəndə flankət çox zəngindir. Deyirəm ki, denən ki, keçmişin acından ölən dilənçisiymiş də. Çünki bu belədir, incimin. Bəlkə burada məni dinləyən bu 167 insanın içində bəlkə onların qohum əqrəbəsi də var, kimdə o. Amma mən 100% addım kimi əminəm ki, bu nökər oğlu nökərdir, quldur, köpəkdir, keçmişində acından ölən şərəfsiz idi. Bugün bu qədər şərəfsizliyi eləyirsə, bu adamın keçmişi ola bilməz. Ot kökü üstə bitir, arkadaşlar. Ot kökü üstə bitər. Sən gətirib heç bir zaman mümkün deyil. Sadəcə calaq eləyərsən, calaq da bəlli olar. Sonradan görmələr, o bir ağacı calaq eləyirsən ya, odur. Hayva ağacında hayva bitəcək. Kökünü nə qədər yeşərsən, heç onun kökü hayvadır. Qanadına alma calaqlaya bilərsən. Kökü hayvadır, hayva. İnsanın əsli nəcabətinin olması nə qədər gözəl bir şeymiş. Biz indi nəcabətsiz, əsilsiz, sonradan görmə, köpəklərin əlinə buraxıblar. Bir dənə maskaya gözünü dikən şərəfsizlər. Siz o maskadan nə qədər para qazanacaqsınız? Nə qədər? Əminəm ki, başınızda oturanlar üçün yapırsınız bunu. Bu sizin hamınızın sülaləsinə. Artıq telefondan belə keçib gedib, hamısının bir kafasına sıxıb gələsin var, ha. O dərəcədə belə nefret eləyirəm bunlardan. Siz nə biçim insanlarsınız? İnşallah, o əczanələriniz diridir yansın. İnşallah eviniz də diri-diri yanar. Baxım, o maskalar belə əlinizdə qalar, sizi qurtarar. Bu millətin yazıq deyilmi bu millətə? Bu yazıq deyilmi bu körpə-körpə uşaq olan insanlara? Yazıq deyilmi bu xalqa? Ya, heç mi vicdanınız yox sizin? Bəyəm o Qarabağ qaziləri Qarabağda savaşarkən, ay, alçaq deyuslar. Qaçıb gedib Moskvada qadınların iç çamaşını satan şərəfsizlər. İndi adam mı olmuşsunuz siz? Sizə nə deyim ki, bəlkə deyirəm, bəlkə biriniz dinləyib, bir vicdanınız yerinə gələ, deyəsiniz ki, ya bu xanım doğru söylüyür, mən niyə bu qədər şərəfsizəm, mənə nəyə dizdirdilər? O maskanı gizlətməklə sən nə qazanırsan? Yenə deyirəm, qarını sat, sənin qarın o maskadan çox bahalıdır. Çünki siz para üçün buna layiq insanlarsınız. Bir dənə üç quruşluq ya, üç quruşluq, bir quruş da deyil ha, daha doğrusu bir qəpik deyil. Bir qəpi üçün sən uşağını ondan para mı aparasın? Evladına da aparım deyək, geri zəkallar. Hərəsinin, nə bilim, polisə uçaskoviya olan buna, hərəsinin də bir 3-4 dənə o tərəfdə, bu tərəfdə sevgilisi var, desinlər bunun sevgilisi var. Bu oyunu yerə soxum səni. Bir 2 dənə heç olmasa Qarabağ əlinin ailəsinə yardım etsin, tövbə insan yanıb tökülməz. Tövbə insan yanıb tökülmək. O yığdıqlarınız burnunuzdan irin, çirki olsun. Arkadaşlar, hər biriniz başınızı bugün yastığa qoyanda deyin. Haqq qapısı açıqdır. Duyacaq, gec eləyər, amma güc eləyər. O qədər də gözəl eləyir ki. Sonra da sizi eləyəndən sonra da sizi qurtarmır. Sizə bir fürsət verib yığdığınız bir yerə qədər. Elə ki, görür ki, yox, sizin gözünüz doymur. Deyir, hə, bu mənim yaratdığım bəndə deyil. Burnunun üstündən vurur. Mənim bu köpəyim qədər dəyərli deyilsiniz. Köpəyim belə mənim konuşmamda həyəcanlandı. Məni dinlərkən, yemin edərim, köpək sizdən şərəflidir. Yəni, belə bir maskaya gözünü tükən şərəfsizlər. Sabah para qazana bilməyəndə karlarını qonşularına satacaqlar. Çünki para gözdürlər. Para gözdürlər, yəni mənim üçün millətin xəstəliyi üzərindən, sağlığı üzərindən para qazanmaq, gözünə tikən dərmanları yaptınız, dinmədik.
dinmədik də, dedi yaşı, niyə inək? Dedim, səsimizi kəsdik. Amma yox. Burdan yenə Azərbaycan Cumhurbaşqanına üzümü tutub deyirəm. Sənin çox sevdiklərin bugün maska mafiyası, əmin ol ki, bu xalqı sənə qarşı qaldırır. Çünki nə etdilər, bu xalq qalxmadı, amma bu sondur. Jack London'un kitabını oxuyun, yenə deyirəm. Yaşamaq həvəsini oxuyun. Və orada o son nəfəsində aç, sus, belə haldan düşmüş adamın son nəfəsində o canavarın boğazından tutduğunu da iyicə oxuyun, altını da çizin. İstəsəniz telefonunuza çəkib belə iki kərə də işdə baxın. Hər biriniz. Bu heç yaxşı bir şey deyil. Yetər bizi hər yerdə rəzil etdiniz. Saxtakarlığınıza da sustuq. Hər şeyinizə sustuq. Bunu yapmayın. Bunu yapmayın. Bunu yapan biri, əmin ol, o xəstəlik gələndə kimsənin 200 minlik cipi var demir. Kimsənin ayaqqabısı cırıqdır demir. Ayaqqabısı olmayan, altı qopan, evində çörəyi olmayıb aşağıdan belə yarım quru çörək götürüb gedənə deyir. Onun yanından viyu keçib o bahalı cipdə oturan maska mafiyası, o xalqın qanını soran şərəfsizin evinə girir. Və bundan bu artıq burada rüşvət işləmir, başa düşdünüz? Burada sizin paralarınız işləmir. Siz koronavirusa para verib sən mənim evimə girmə, qonşuya get deyəməzsiniz. Bu elə bir şeydir ki, artıq Allahın göndərdiyi bir bəladır, gəlmiş. Gəlmiş və sizin boğazınızdan elə tutacaq ki, o maskalarınız əlinizdə qalacaq. Bari bunda Allahdan qorxun, Allahdan. Axı siz hamınız, hansınızı dindirsəm, Məşədə getmişəm, Haca getmişəm deyirsiniz. Bir qorxun da. O da reklam üçündür. O yüzdən qorxmursunuz. Siz çünki cənnəti bu dünyada, mən cənnəti bu dünyada yaşayım. 7 sevgilim var, sevgilimin də 7 sevgilisi var. Bu psixologiyada zavallısınız. Namusu itə atıblar, yemiyib. İtə, namusu atıblar, dədələrimiz deyirdi. Bir də bunu nə zaman deyib, bilirsiniz mi? 3500 il öncə dədələrimiz deyib ki, ay oğul, dədə Qorqud deyib ki, ey oğul, nə edərsən et, namusuna sahib çıx, namusu itə atıblar, yemiyib. Siz itdən də betərsiniz. İtin yenə bir sədaqəti var. Bir kəmik atarsan qarşısına, yanından keçəndə sənə toxunmur. Sizi bu millət yedirir, yedirir, yedirir. Ya bu millət sizi yedirdikcə, siz hansı canlıya bənziyirsiniz? Heç bir canlı sizin kimi deyil. İlan ilandı, ilan ilandı. Bir insan ona toxunmadığı sürəcə çəkinir, gedir. Ya bu millət sizə nə qədər yaxşılıq eləyir? Saxta dərmanlarınızı alır, qazanırsınız. Bu millət olmasa siz elə bilirsiniz, bu millət qırılandan sonra siz var olacaqsınız. Kimin üçün olasınız? Yox, öyle bir dünya, yox. O koronavirus keçsin canınıza, bu xalq sizdən belə qurtarsın ya. Bu əczanələrdə oturanları mit. Niyə araşdırmırsan? Ya ged araşdır, gördün içində türk var. Ümumiyyətlə, əczanələrin arxasında duranlara bir baxın. Gedin, baxın. Bugün bütün Sumqayıtda, Bakıda, Gəncədə, Mingəçevirdə neçə nəfərlə danışmışam, WhatsApp qruplarına durmadan yazırlar. Ya Türkiyədən şey istəyir, maska istəyirlər bizdən insanlar. Tamam, mən göndərəcəm sabah. Ailəmə mən göndərəcəm. Axı, mən bütün Azərbaycana göndərə bilmirəm. Bayaq WhatsApp qrupunda dedim ki, arkadaşlar, gəlin bir hesab açaq. Oraya bir paray dolduraq, indi gücümüz nəyə çatır? 20 TL, 30 TL, çünki başqa çox gücümüz çatmır. Biz hamımız burada bitki ekməyimizlə keçinən, kirada oturan insanlarız. Gəlin toparlayaq, orada heç olmasa bir Qarabağ qazilərinin kompakt oturduğu bir yerə göndərək. Belə yardım edə bilərik, çünki mən başqa yardım edəcək gücüm yox. Amma biz də hara qədər eləyə bilərik bunu? Bunu hara qədər eləyə bilərik? Axı biz petrol ölkəsiyik. İnanın, ağlamışdım, kəndimi toxtatdım ki, daha ağlamayacağım, amma dayana bilmirəm. Ya, niyə bu millətə bunu niyə edirsiniz? Yəni, bu qədər mi vicdansızsınız? Bu millət sizə neyinədir? Yəni, bu millət axı sizə neyin yiyib? Neyin özünü alırsınız? Kimin özünü alırsınız? Nə istədiniz bu millət sizə vermədi? Deyirəm axı, o müəssisələrdən Rusa köləlik yapa-yapa ömrünü kimya fabrikalarında canlı xəstə düşürə-düşürə atalarının aldığı evləri əllərindən banklarla aldınız, dinmədilər. O, axırıncı aşırımda
Kəlbəlayı ilə Qəmlonun bir söhbəti var. Azərbaycanlılar o filmə çox baxıblar. Türkiyədəki qardaşlarım bəlkə də baxmayıb. Orada deyir ki, Abbas Qulağa ilə. Abbas Qulağa deyir ki, Kəlbəlayı, axı bu sovetlər sənə nə edib, niyə bunlardan nefret edirsə? Deyir, ay qardaş, torpağımı aldılar, dinmədim. Evimi aldılar, dinmədim. Varımı aldılar, dinmədim. Sabah gəlib deyəcəklər, papağını ver, obisi gündə namusunu ver deyəcəklər. Ya indi dinmədik, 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 onun sözü olmasın. Bir maska qədər, bir maska qədər bu millətin dəyəri olmadı mı? Axı siz o 300 minlik, 500 minlik arabalarda o bir maska qədər dəyər vermədiyiniz millət sayəsində gəzirsiniz. Etməyin. Yazıq günahdır. Onlar sizi qorumaq üçün evlad böyüdür. Onlar siz kef eləyəsiniz deyə millətin 16-17 yaşında qızına rahatca restoranlarda taciz edəsiniz deyə oğul böyüdüb sınıra göndərirlər. Etməyin. Günahdır, vallah günahdır. Mən çox güclü bir yam ama artıq dayana bilmirəm. Validol içməkdən öldüm. Mən bəlkə də koronavirus, merinovirusə yaxalanmazdım, amma bu dərmanlarla yaxalanacağım. Ya bu millətə bunu etməyin. Etməyin, yazıqdır bu millət. Valla bu millətdən sizə kötülük gəlməz. Nə edərsiniz, edin, o millət böyükdür, gəncə olaylarına baxın. Gəncə olaylarında bu millət o dövlətin yanında durmadı mı? Sürət Hüseynovun vaxtında Heydər Əliyevin yanında durmadı mı? Ayaz Mütəllibovi hakimiyyət ikinci dəfə iqtidara gətirmək istəyəndə Elçi bəyin yanında durmadı mı? Ya bu millətin şey hissləri ilə oynamayın. Yazıq günahdır. Əllərində onsuz da iynə dərmanla, o həkimlərlə, o qatil cəllat həkimlərin əli ilə evladlarını yarıcan eləmişsiniz. Bari gözləri görə-görə evladlarının yandırılmasına izin verməyin. Bayaq bir arkadaşla danışıram. Deyir ki, Nigar, deyirlər ki, o xəstəlikdən sonra evladımızı yandıracaqlar. Baxın, bu insanlar görürsünüz, Azərbaycana inşallah dünyanın heç bir yerinə gəlməz də tezliklə qurtulur. Amma bu insanlar bilirsiniz mi, nəyi düşünürlər? İnsanlar maskada şey görür, ümid görür. Bir nazik, incecik, bir qəpiklik maskada ümid görür. Öldürməyin onların ümidini. Ümid ən sonda ölür axı. Axı ümid ən sonda ölür. Yapmayın. Valla o millət sizə pisliyə eləməyib. O millətin bütün sərvətini taladınız, səsini çıxarmadı. O millətin hər şeyini aldınız. Bir maska, bir maska. Əminəm, bu videomu MİT-ə göndərənlər olur. Milli Təhlükəsizlik Naziri, bir də tanıdığım biridir, çox dəyərli bir insanımızdır. Bari sən bu işə əl qoy. Lütfən, yardım edin o insanlara. Bari heç olmasa sevindirin onları. Sevindirin, bir maskayla sevindirin. Onlar sizdən heç nə istəmir, fərqində misiniz? Siz incimiyəsiniz deyə biz Qarabağla bağlı hashtag paylaşanda çəkilib qınlarında otururlar. Birdən siz inciyərsiniz. İşte düzdür, o qında oturduqları üçün bu yerə gəldik. Onlara da qızıram. Çox özdə fazlasıyla çox qızıram. Çünki hak etdiklərini, bazen deyirəm, hak etdiklərini yaşayırlar. Amma yazığım da gəlir. Çünki çox, çox, çox əzdilər onları. Etməyin. Bu insanlara yazığınız gəlsin. Bu insanların yerində bir anlıq özünüzü görün və unutmayın. Kimsə bu dünyada yaşatdığını yaşatmadan ölməz. Bu insanlar bu dünyada yaşatdığını yaşatmadan ölməyəsiniz. Etməyin bunu. Bir maska, bir maska. O millət bir maska dəyərində deyilmi? Nə deyəcəyimi bilmirəm, inanın. O qədər acizim ki. Və mən heç bir zaman çoxlu param olsun istəməmişəm. Amma bayaq köpəyəmi gəzməyə çıxartmışdım və kəndi kəndimə dedim ki, ay Allah, nə olar, qarşıma çoxlu para çıxsa da mən gedib çoxlu maska alıb kargo ilə Azərbaycana göndərsəm və desəm ki, sokaqda millətə paylayım. Və mən ilk dəfə bu qədər içdən çoxlu param olsun dedim. Oysa mən özümü bildim biləli,
Mənim rəhmətliyi bir Pərvanə nənəm vardı. Çox müdrik bir qadın idi. Mən hər gün başımı yastığa qoyanda mənə deyirdi ki, belə dua et. Allahım, mənə çox deyil. Kimsəyə möhtac olmayacağım qədər rızqımı ver, ruzumu ver. Bunu deyət deyirdi. Çox istəmə deyirdi. Ayda hocam, çox sağ ol, çox təşəkkür edirəm. Var olasınız. Əminəm, burada hər kəs yazır. Gözlüyümü taxmamışam deyə, amma oxuyacam. İnan, çox, çox pisəm. Və bəzən deyirlər ki, siz oradan buranı yaxşı görmürsünüz. Uzaqdan daha yaxşı görsənir. Bilirsiniz mi? Uzaqdan çox möhtəşəm görsənir. Şey anlamda, baş verənlərin hər şeyini, hər birini. Çünki içəridə bizə müdaxilə edən kimsə olmur. Ki, heç kəs müdaxilə etmir orada. Yəni, burada öz düşüncələrimizlə görürük. Türkiyədən də elə başqa, Azərbaycandan da başqa yer ilə görsənir. Çünki biz özümüz düşünürük. Baş verənlər niyə baş verir? Bu çox, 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 çox pisəm. Yəni, inşallah sabah tezdən bu problem çözülər. Bir maskaya ümidi olan millətim. Bircə maskaya. Oysa sabah axşamdan başlayaraq Xocalıya hücum edib ermənilər. 26-sı Xocalı soyqırımı günüdür və nəinki əsrini, dünyanın varoluşundan bu yana böyle bir soyqırım olmayıb. Hitler, Almanyası belə bunu yapmayıb. Onu belə artıq maskayla bizə unutturdular. Millət o gün belə Xocalılara rəhmət oxumaq yerinə hər kəs bir-birinə maska hardan tapım deyir. Bilirsiniz, bu nə qədər dəhşətli bir şeydi. Çox pis bir şeydi. Özümə söz vermişdim. Danışmayacağım, sadəcə Xocalı günü danışacağım. Amma mən çox olaylardan danışmışam. Çox önəmli şeylərdən danışmışam. Heç bir zaman bir Kərkük məsələsində bu qədər, referandumda bu qədər artıq özümü saxlaya bilmədim. Çünki mən Kərkükə çox hakim idim və oradan içərdən aldığım bilgilər filan. Ya sevinə də bilmədim. Az öncə İdlibdə, yəni orada Əsad, Rusiya, İran və onların terror örgütlərinin əlindən çox önəmli bir yer geri alınmasına ona belə sevinəmədim. Yəni xəbəri gördüm, tamam, əsas mediada qoyduq, amma ona belə sevinə bilmədim. Çünki mən ümumiyyətlə oradakı operasyonu çox yaxından izləyirəm və bilirsiniz, yazılarımda da yazıram. Mən Türk Silahlı Qüvvətlərinin yanında kim durarsa dursun, onun başarısına mutlu olan biriyəm. Eyni şey də Azərbaycan üçündür. Amma ona belə mutlu ola bilmədim. Dəsmalı almadım yanına arkadaşlar, kusuruma bakmayın. Bir saniye, özür diliyorum. Çok çok özür diliyorum. Kusuruma bakmayın. Yani inşallah sesimizi duyarlar sizler de hamınız. Bu maska olaylarında bu mafyanı boykot etməyi unutmayın. Bu bir insanımızın sağlığıdır. Qarabağı zaten elində boyunda biz o Qarabağı geri alacağız. Biz itirilən torpaqlarımızı da geri alacağıq. Biz hər şeyimizi geri alacağıq. Amma bu sağlıqdır. Bizim insanımız belə ölməyi hak etmir. Belə ölməyi hak etmir. Zaten bizim insanımız haqq etmədiyi çox şey yaşadı və yaşadıldı. Tarixən belədir. Və belə də olub. Amma millət olaraq bizi yuxa deyə bilmədilər. Və Xocalıda soyqırım yapan Rusun 366-cı alayı və ermənilər qədər onlardan da dəhşətlisi bizim içimizdə birimizin xalası oğlu, birimizin dayısı oğlu, birimizin əmsi qızı, birimizin bibisi qızı, birimizin nə bilim nəyi, nəyi, nəyi. Bu mafiyan, bu insanların əczanələrdə işləyən, uş üç quruşa mənəviyyətini və kəndini satan insanların bu mafiyaya ilə bərabər əlbir bu xalqa qarşı iyrənc oyunudur. Bu çox dəhşətli bir oyundur.
Ermeni sonuçta Ermenidir, biz bilirik. Yani bu bizim zaten Ermenidir. Yani her fırsatta Türkçe'yi öldüren, yok eden biridir. Ama ah, sen benden sen. Ah, sen benim annem oğlusan, bibim oğlusan, dayım oğlusan, halam oğlusan. Ah, sen benim kohumumsan, toylarda karşı karşıya geldik. Sen bu başta duran bu mafyayla nice bunlara alet olursan. Tamam, mitinge gitme. Muhalefet partisinde dolma, çöreğin oradan gelir. Bes bir kuruşluk. Sen bu bir kuruşluk maska içinde mi sesini çıkarabilmişsin? Yani bu ne kadar dehşetli bir şeydir. Bu millet farklı bir millettir. Ama sonda yine deyirəm, üzerine basa basa deyirəm, bu milleti hiçbir güç durdurabilmeyecek. Hiçbir güç durdurabilmeyecek. Kendi mezarınızı kendi elinizle kazırsınız. O eczanelerde bu mafyanın oyuncağı olan o köle köpekler var ya, para için her şeyini verecek. Her şeyini, kendini bile Avrupa otelinin karşısında satabileceği o şerefsizler, o 200 binlik cip binen şerefsizler. O kadar alçaksınız ki, o kadar şerefsizsiniz ki, iğrençsiniz ki. Yani böyle, ne bileyim, dünyada böyle bir varlık yoktu. İnsan olabilmezsiniz siz. Sadece iki ayaklı yaratılmış bir yaratıksınız. Bu yaptıklarınızın hamısını yaşayacaksınız. Emin olun, o yukarıdakiler de mutlak yaşattığını yaşayar herkes. Ama bunlara alet olan, bunların oyuncağı olan, bunların bu iğrenç cinayetine ortak olan o bir tele maskanın, bir kepiklik maskanın maskadan para kazanacağını düşünen, mutlu mutlu kutulara yığıp arkalara yerleştiren pislikler. Emin olun ki bunun altından çıkabilmeyesiniz. Bunu evladınızla, en güzel gününüzde, evladınızın en güzel gününde, evladınızla göreceksiniz. Babam rahmetli derdi ki, Allah insanların her birini evlatlarıyla mükafatlandırır. Eğer birimizin evladı pis ise, ya bir yanlış bir şey yapırsa, biz haradasa bir yanlış yapmışız, o da onun mükafatıdır, karşımıza çıkır. Ve emin olun, bugün bu millete ettiklerinizin hepsini mükafatı olarak Allah size balalarınızla verecek. Her kötü şeyini göreceksiniz. Her kötü. Bakın bak, hiç uzağa gitmeyin. Alın nazirlere bir bir bakın. Ya bir uşağı var ya iki uşağı. O uşağın da ya biri narkomandı ya da hastadı. Bilirsiniz niye? Bilirsiniz mi niye? Çünkü halkın parasını yiyirlər, o yüzden. İndi de siz. Ya sabah başınıza bir iş gələndə sizi qurtaracaq dayınız yoxdur. Sizi qurtaracaq əminiz, xalanız, bibiniz yoxdur. Heç biri yox diye ki gelsin sizi kurtarsın. Ve bugün sizi ona sürükleyen şerefsizler səhər MTN tutanda benim haberim yoktu, bu işçiler eləyib diyecek. Ve siz onda da kimse de sabah birisi gün eczanelerden tutulanda ay bu yazık elə orada satıcıydı, günahsızdır demesin. Biz o kadar bu oyuncaklara, bu pisliklerin oyuncaklarına sahip çıkıp sonra kahraman elan eləmişik ki, başımıza indi her oyun açırlar. Biz bunları qınasaydıq, o kamuoy deyirik, ictimai qınağı saxlayıb bunların üzerine geçseydik, yox arkadaş, elə deyil deseydik, o zaman bu birileri de ondan ders alardı. Sabah gelip bir eczanede işleyen bir satıcını yakalasalar, herkes diyecek ki, ya onun günahı yok idi, müdürü demişti. Yox elə bir dünya. Ağlı var. Diyeceksiniz ama iş, Azerbaycan'da milyonlarla işsiz var, hiç kim de acından ölmür. Ha, bu müdürle fingildemek için gelir ora keyfine. Kusura bakmasınlar. Çünkü milletin bir kuruşuna göz diken biri benim kafamda aynı zamanda ahlaksız biridir. Kimse bunun fergini bana izah edebilmez. Mümkün değil. Bilemem. Müdür gelip bana diyecek ki, sen o maskaları koyarak sabah hastalığı Azerbaycan'a girende biz bunu baha kıymete satacağız. Bilirsiniz neyin yerdim? Burada olanların çoğu beni tanıyor. Diyordum, pus senin şerefine, şerefsiz. Yüzüne gözüne de birini vurar çıkardım. Tupurum on verdiği paraya. İndi bilirsen niye eleyebilirler? Çünkü müdür onları hem işçi olarak kullandırır hem de mendil olarak kullanır. O yüzden. Yani bu derecede bir pis bir durum var ülkede. Bütün ahlaksızlara yığıplar oralara, bu ahlaksızlar. Mənə göre kimse incimesin. Mənə göre müdürüyle işbirliği kuran, oranı süprenden tutmuş, satıcısından tutmuş, hamısı şerefsizdir.
Bir 4 nəfər bunu yapsa, o biri müdür bunu etməz. Dur 4 nəfər. Hə mən demirəm gedin polisə şikayət edin. Gedib şikayət eləyəcəksiniz. Qubadibağlı doğulunun qızı kimi cinayət işi açacaqlar sizə. Gəlib deyəcəklər müdürə iftira atır. Mən bunu demirəm. Çünki əsla. Amma bir MTN-ə yazın da. Yazın. Qorxmayın. Buraxın indi sizi tutsunlar. Onsuz da sizi 2-3 gün sonra gəlib kamerayla tutacaqlar. Ay zavallılar. Artıq biz bu qədər yazandan sonra, deyəndən sonra elə birisi tutmayacaqlar mı? Bunun üstünə örtmək üçün 5 dənə, 6 dənə sizi kimi cahil, özünü paraya satan, kölə psixologiyasində olanları tutacaqlar. Elə ondan səndən intihar etmək daha şərəfli idi. Millətin uşağının ailəsinin üzərindən bu qədər oyun oynamaq olmaz. Bu qədər oyun oynamaq olmaz. Acıq şərəf deyilən bir şey. Google-də bir yazın, bir baxın, o şərəf nə olan şeydir. Çünki nə sülalənizdə var, nə sizdə. Çünki kökünüz budur, kökünüz. A-sından B-sinə, yuxarıdan aşağıya, əlbir olan hər kəs. Tüpür get, mən belə işləyə bilmərəm de. Sanki bizə indiyə kimi başqa işlər təklif gəlməyibmi? 20 dənə iş gəlib. Bugün biz əsas medianı maddiyyat üzərindən durdurmaq zorundaydıq, amma durdurmuruq. Öz cibimizin pulu ilə də olsa durdurmayacaq dedik. Oysa biz əsas medianı yürütmək üçün bəlkə neçə nəfər bizə yardım dəstəyi də verə bilərdi. Amma etmədik. Etmirik. Bəlkə siz hamınız deyərsiniz ki, ya nə var ki, oturmuşsun orada, sənin hər cür imkanın var. Amma məni bilənlər bilir hangi durumdayım. Amma ən azından bir qururum var, bir onurum var, bir şərəfim var. Bütün istiralara, bütün yalanlara rağmen belə çıxıb belə danışa biləcək bir dilim var. Heç umurumda olmaz. Mən gərəkəndə, mən ümumiyyətlə hər zaman gərəkəndə deyil, mən dövlətçi biriyəm. Mənim üçün Azərbaycan dövlətinin varoluşu bütün dünyanın üstündədir. Bütün dünyanın üstündədir. Dövlətim sağ olsun deyirəm. Amma mənim bugün bu baş verənlər dövlətimə xəyanətdir. Xəyanətkarlarla da mübarizə aparmaq mənim borcumdur. Mən hansısa siyasi partiyanın başqanı bir makama gəlsin deyə mücadilə vermirəm. Mən hansısa bir Sorosun maliyyələşdirdiyi bir təşkilata dəstək vermirəm. Mən xalqıma bugün dəstək verirəm. Bugün bu yapılanlar A-sından Z-yə. Buna susan nazirlər mənim monopoliyam deyil, deyəməz. Deyəməz. Hər kəs vətəndaş olaraq münasibətini bildirəcək. Qusura baxmayın. Bugün Azərbaycandakı iş adamları o maskaları sexlərdə tikdirib sokaq-sokaq paylayacaqsınız. Xalqın səsini yeyib saxtalaşdıran millət vəkilləri hər biriniz ərazilərinizə götürün. Baxın, gələn seçimlərdə siz o qapıya getməyəcəksiniz. Özləri gəlib sizə oy verəcək. Bircə dəfə ya, bircə dəfə cibinizdən o Azərbaycanın ən aşağılıq fahişələrinə, falcılara, o nə bilim o İbnə gədələrə verdiyiniz altın kolyalar göndərirsiniz. Ha, falınıza baxsın. İlham Əliyevlə Mehriban Əliyevanın dilini bağlayacaq rəsimlərinin altına, arxasına iynə ilə tikəcəyiniz fallar var. O falcılara boynunuzu yerə soxun. Xəşlədiyiniz paranı göndərin də bu millətə. Göndər, o parayla maska alın, məhəllə məhəllə paylayın, evi. Elə həyətə getsəniz, hər kəs gələcək, hər kəsin evinin sayına görə. Neçə nəfərsiz bir belə verin də. Nə kasıb mı düşəsiniz? Yenə deyirəm, o əxlaqsız müğənnilərə 300 minlik araba alırsınız ha. Millətin əxlaqını pozdular onlar. O müğənnilərin sənin kimi 5 dənə başqa sevgilisi də var. Sənin yanından durub başqasının yanı qucağına gedir. Ya bir namusunuz, qeyrətiniz olsun. O müğənniyə xəşlədiyin, bir gündə yeməkdə xəşlədiyin o 20 min, 30 mini bir çantasına $18,000 pul verənlər. O millətə maska alın, maska. Ya 200 manatlıq maska alıb bir məhəllədə paylasan, hamı ölənlərinə rəhmət oxuyacaq. Yoxsa mənim kimi çıxıb burada pul sizin sifətinizə, bir qeyrətlər sizin elə aranızda ermənindən yığmışdı, babanız da kim imiş bəlli deyil, belə deyəcək. Ya bir vicdanınız olsun. Edin bunu. Edin. Edin, biz də sizi alqışlayaq. Mən şəxsən buradan çıxıb sizin üçün belə təşəkkür edirəm deməzsən, məndən pisi yoxdur. Amma hər kəs də deyəcək. Siz gedin bir məhəllədə onu paylayın. 5 il sonra, 5 il, heç 5 il getmir ona. 5 il sonra o insanlar deyəcək ki, biz maska tapa bilmirdik, bizim millət vəkilimiz bizə maska göndərmişdi. Özünüz getməyin, çünki siz belə şeysiniz, Şah Abbasın torunlarısınız, belə saraylardan çıxmışsınız, zavallılar, dünənini unutmuş bədbəxtlər.
bari hiç olmasa onlara onu yardım edin de. Niye eləmirsiniz? Kimdən qorxursunuz? Arxanızda duran erməni güclərindən mi qorxursunuz? Nədən qorxursunuz? Bu elinə gələn bir bəladır. Bu elinə gələn bəla sizin o 300 minliyi aldığınız sevgilinizə də keçəcək. Sizə də keçəcək. Evdə qarınıza da keçəcək, evlatlarınıza da keçəcək. Amma elə olar ki, sizin evinizi təmizləyən o aşağılayıb maaşını belə kəsdiyiniz xidmətçiyə toxunmaz. Çünki bu başqa bir şeydir. Artıq bu dəfə gələn Allah gətirib. Sizdən bezdik. Bu, bax, bu da bir fırsatdır, bunu sizə Allah verib. Deyir ki, görün, heç olmasa bu son nöqtədə belə öləcəyini düşündüyü halda belə bu milləti talamayacaqsa, mən bunlara yardım eləyərəm. Amma əmin olun, millətin yapamadıqlarını, bu millətin edəmədiklərini Allah etməyə başlayacaq. O maskanın qiymətini, maska mafiyası, ya hər mafiya var idi bizim ölkədə. Neft, yumurta, xalça, nə bilim, makaron, kartoşka, nə bilim, hər mafiya var idi. Qadın satan, narkotik, yəni hər biriniz var idiniz. Bir tək, çox dəhşətli bir şeydir ki, bir tək maska mafiyası yox idi, bir qəpiklik. Bir qəpiklik. Maska mafiyası yox idi, o da çıxdı ortaya. Ya, ayıbdır. Vallahi, billahi, ayıbdır. Ayıb nədir, bilmirsiniz siz. Bilməzsiniz. Çünki ya, siz hər şeyinizi, siz hər şeyinizi paraya qoyub, tərəzinin bir gözünə qoyub, bu tərəfə də paraya qoyub satan bir məxluqsunuz. İnsanlıqdan nəsibini almamış məxluqlar. Və bunlar, özelliklə bunu yapanlar, buradan yuxarıda oturanlara deyirəm, bu şərəfsizlər, bu xalqı sizə qarşı qışqırdır. Çünki bu xalqı heç bir şeylə qışqırda bilmədilər. Amma xalq artıq yaşamaq istəyəndə dayana bilməyəcək. Bunun üçün yapırlar bunu. Ölkədə ixtişaşlar çıxartmaq üçün yapırlar. Bunun qarşısını alın. Mit. Bizim mitimizi, yenə deyirəm, mən Əli müəllimin iyi bir nazir olduğunu bilirəm. Və zamanında da onun həqiqətən çox önəmli operasyonlar yaptığını da bilirdim. Və inanmaq istəyirəm ki, o iyi dediyim adam mənim kafamda ölənə qədər elə iyi qalacaq. Yox, bu işə əl qoymuşsanız, kusura baxma, ondan heç bir fərqiniz yoxdur sizinlə. Bu adamlar Azərbaycan devlətinin aleyhinə iş görürlər. Çünki Azərbaycanda ixtişaş başlayarsa, Azərbaycanda qarşı durma olarsa, bunun qarşısını kimsə almayacaq və Orta Doğu kimi olacaq. Və bunun sonunda da bir Rus gələr, oturar orada elə kafa qurublar. Yenidən Azərbaycanı işğal edər deyə kafalarında tutublar. Bunların hamısının arxasında o böyük güclərin əlləri var. İstər bu tərəfdən Sorosun, istər o tərəfdən Rusiyanın, bu tərəfdən İranın. Baxın, İran içində şey var, düzdür. Mən istəmirəm çox yayılsın, çünki orada 40 milyon Azərbaycan türkü var. Mənim üçün onlar, Quzey Azərbaycan, Türkiyə nədirsə onlar da odur. Mənim qardaşım da onlar. İnşallah oraya sıçramaz və olmaz. Amma, ümumiyyətlə, mən günahsız insanlara bu xəstəliyin getmək istəmirəm, amma Fars rejiminin təpəsindən oturanın ta aşağısına qədər hamısına geçsin deyirəm. Bu ölümlə mücadilə apardıqları zamanda belə Fars rejimi Azərbaycanın içində bu işləri görməyə çalışır. Bu əczanələr və dərman mafiyası, həm Batıdan, həm Rusiyadan dəstək alanlar, həm İrandan, çünki qruplara bölünüb, yəni tək bir adamın əlində deyil, müxtəlif adamların əlindədir. Bu apteklərdə işləyənlər, şərəfsizlər, 5 quruş para qazanacaqsınız deyə 1 manat, 1 quruşluq maskanı millətə xoş gələnlər, çox görənlər. Yenə üstünə basa-basa deyirəm, qadınlar özünüzü satsanız maskadan çox para alacaqsınız, ərkəklər arvadlarınızı çıxardıb satsanız o maskadan çox pul qazanacaqsınız. Ya sattığınız, sattınız, patolog 20 min qazandınız. Ya, burnunuzdan irin çirki olsun gəlsin, qubada bir gecə gedib yatıb durub kəfinizə baxıb gələndə 20 min orada xəşdirsiniz. Heç sizi onu sağ yemiyəsiniz elə. Allah, nə bilim, millətə yaşatdıqlarınızı yaşamadan almasın canınızı. Evlatlarınızdan çıxacaq, o maska evlatlarınızdan çıxacaq. Buradan bütün dostlarıma deyirəm, arkadaşlar, mən bayaq WhatsApp qrupunda dedim. Əgər indi baxaq, həqiqətən Azərbaycanda bu şey olursa, toplanalım, nə bilim, kargo ilə göndərək, ya İstanbulda olan dostlarımız Bakı-İstanbul avtobusuna versinlər
Bir hesap diyersiniz, ben de para koyarım, herkes para koysun. Bari hiç olmasa o Qarabağ savaş döyüşçüləri var. İndi şəhid ailələrdə bəzi qazilərimiz də onlara dövlət müəyyən mənada yardım edir. Yəni o qədər də pis durumda deyillər. Amma Qarabağ veteranları var ki, bu gün onlara veteran knişkası da verməyiblər. Və bunlar Qarabağda döyüşmüş, bu gün işləyə bilmirlər, canları xəstədir, uşaq oxudurlar. Bari heç olmasa onlara maska alıb göndərək. Yəni bunu o Bakıda bir qrup bilsin kimlər var, siyahı tutsunlar. Yəni belə kömək eləyə bilərik biz. Amma hər kəsə eləyə bilmirik. Çünki bu elə bir dərddir ki, burada kimsə şey deyil. İnşallah MTM bu əczanələrdə işləyən, bu işlə məşğul olanları başın A-sından Z-sinə, süpürgəçisindən tutmuş müdürünə qədər. Zaten mənim bu videomu %100 bilirəm göndərəcəklər MİT-ə. İnşallah, inanmaq istəyirəm ki, əlin ağıyı düyməyə basacaq və bu əczanələrə bir operasyon başlatacaq. Fərq etməz. Fərq etməz kimdir? Bu xalqın malını yeyənlərin burnundan fitil fitil gətirsin. Qardaş, xalqdan yediklərini alın yeyin, halal xoşunuz olsun. Onsuz da xalqa vermirlər. Onsuz da bu əxlaqsızlar oradan millətin canı xəstəliyindən qazanan parayla tatilə gedirlər, sevgililəri ilə gedirlər. Və o qədər iyrəncdirlər ki, həm bir sevgililəri var, sevgililərin də qadınların da başqa yerdə 5 dənə sevgilisi var. Yəni bu qədər də şərəfsizdirlər bunlar. Bu şərəfsizləri inşallah o xalqın ahı bunları tutsun. İnşallah. Belə qıc olsunlar, tərpənə bilməsinlər. Belə o saxta satdıqları dərmanlara möhtac olsunlar elə. Bu millət yazıq deyil mi ya? Yazıq deyil mi ya? Bir maska, ye maska. Dedikcə havalanıram. Dedikcə dəli oluram. Bir maska. Bir dənə maskadan ötürü. Ya bu arxa tərəfə yığın. Bir verin. Bir soruşan lazımdır. Sən bu qanunu hardan çıxartmısan? Azərbaycanın Milli Məclisində elə bir qanun mu varmı ki, hər kəsə bir maska verilsin? Kim çıxardıb bu qanunu? Səhifəmdə bir belə millət vəkilləri var, məni dinləyənlər də var. Yardımçıları var, hazırda bir 8-9 nəfər gəldi. Ya bir soruşun bu şeydən. Ya da bir yazın, bəlkə elə bir qanun gəlib bizim xəbərimiz yoxdur. Bir gizli qanundur, belə qulaqdan qulağa fısıldama qanunu. Bir deyin, biz bilək görək bu nə məsələdir? Niyə bu millətlə belə oynayırlar? Mən buradan aynı zamanda apteklərə ihbar edirəm. Milli Təhlükəsizlik Nazirliyinə rəsmən ihbar edirəm Azərbaycandakı apteklərə. Siz gedin bunları araşdırın. Ya zaten siz yaxşı bilirsiniz ki bunlar nə iş görür. Gedin arabaların arxasında saxladıqlarını, yataq otaqlarında saxladıqlarını, evlərinə operasyon düzəldin. Baxın görün nə qədər, bu gecə siyahlarını tutun, süpürgəçisindən tutmuş müdürünə qədər. Yoxsa satıcısı da demeyin. Satıcı, süpürgəçi, müdür. Başlarında duran, depoda duran hepsinin evinə, bağına, arabalarına, arabaların arxalarına qədər operasyon yapın. Siz bu gecə bunu yaparsanız, sabah biz yuxudan duranda bəlkə bir 1000 dənə aptekin müdürü, nə bilim apteklərin onun başında duran müdür, satıcı, süpürgəçisinə qədər, qarovulçusuna qədər evindən şey çıxacaq. Maska. Alın bunların hamısını. Sonra da indiyə qədər yerində qədər yığmayıblar. Alın burunlarından gətirin çirk kimi. Arabalarını da sattırtdırın, aldıqları maşınlarını da sattırtdırın, evlərini də sattırtdırın, hər şeyini də sattırtdırın. O orada daha yaxşı paralar var. Mən yolunu göstərirəm burada sizə. Bir əczanın, bir müdürün 5 dənə şeyi var, əczanəsi. 10 il öncə acından ölən bir şərəfsizin biriydi. İndi bir açır. Sumqayıtda, Bakıda, Gəncədə, Mingəçevirdə hər yerdə var. Alın əlinizə bu gecə siyahını, düşün bunların canına. Bacılarının, qardaşlarının evinə qədər gedin. Gedin, baxın görün nə qədər tutacaqsınız. Sonra da şey, əllərində neyi var hamısını alır. Bilirsiniz nə qədər para qazanarsınız. Mən sizə həm ihbar edirəm, həm yolunu göstərirəm. Onlardan aldıqlarınızın bir qismini dövlət büdcəsində qoyun. Baxın görün Azərbaycan dövləti nə qədər zəngin olacaq. Millətin 10 illik əmək haqqını artırarsınız. Millət də sizə, Allah sizə dəyməsin deyə. Heç petroldan gələn paraya gərək yox. Bu dərman firmalarının arxasında duran, bu əczanələri işlədənlər, orada çalışan satıcılar, zaten vicdansızlar. Məcbur eləyin getsinlər anaların, ataların evini satıb gətirib sizə versinlər. Deyin yoxsa həbsə göndərəcəyik. Yığıblar hərə. Bilmirsən sevgililəridir, bilmirsən satıcılarıdır, bilmirsən müdürləridir. İtiyəsini tanımır. Qız deyir, getmişəm deyir, bugünləri Bakıda bir deyir əczaniyə,
Oradakı qadını deyir, nə bilim, filan kəs saxlayır. Qadın deyir, bir havalı-havalı danışır. Elə bil ki, Cumhurbaşqanının qarısıydı. Ya alın bunların hamısını. Ya bu milləti bu qədər... Ya tamam, kiçik düşürtdün, amma bu əxlaqsız qarılara kiçik düşürtməyin. 30 dəfə durun, oturun, milyon dəfə vuruğun əyibə, Elçi bəyə qurban olun. Fürüdün Cəlilova qurban olun. Testi gətirdi, tupoyların hamısı hə yoxa şey attı. Sonra rüşvət verib diplom aldınız. Ölkə doludur cahil diplomalılarla. Düşünə bilməyən, düşünməyə fırsatı olmayan, qarşısında hə yoxa xət çəkən, dərsə getməyən, semestrdən semestra gedib o şərəfsiz rüşvətxor müəllimlərə pul verib. Diplom alanlarla. İndi hər hənin bir diplomu var, gətirib 30 durmuşsunuz apteklərin başında. Türkiyədə bir dənə sən əczanədə tıb fakültəsinin əczanəçi bölümünü bitirməyəni görə bilməzsən, mümkündür. Hə bir dənə yeri süpürən, təmizləyənləri görə bilərsən. Kimsə bunu yapa bilməz. Gedirsən bir şey soruşmağa, o əczanənin sahibidir. Dədədən qalma. Yəni şey, Mehmet İbrim var, MHP-nin ilçab... MHP il başkan yardımcısıdır. Atası da şəhiddir. Rəhmətli, çox dəyərli bir ülkücüymüş. Onu 80-ci illərdə əczanədə öldürmüşlər. Yəni şey PKK yandaşları. Yəni o zaman sağcı solcu məsələsi vardı. Bu adamın xanımı da özü də, ikisi də əczanə o bölümü bitirmişlər və əczanəçidirlər. Özlərinin burada əczanələri var. Siz Mehmet İbrimlə gedin. Bu adam arabayla gedib gəlməz, metro ilə gedər gələr. Və Türkiyə İzmir kimi bir şəhərdə yaşayır və o qədər belə alçaq könüllü. Nə deyir ki, Nigar xanım, səndən çox xahiş edirəm. Əgər azərbaycanlıların burada olur da, yəni ilaca ehtiyacları olar, parayla almaq şans şey olar. Bax, çox xahiş edirəm sizdən. Mənim xəbərim olsun, biz əczanəmizdən veririk. Düşünə bilirsiniz, yəni insana baxın. Bir də bizim əczacılara bax. Saxta dərman qoyur alta, saxta dərman verib zaten bu vətəndaşı zəhərləyəsən. Qoyur alta, deyirəm, əmdə yoxdur, başqa əczanədən gətirəcəm, amma orada 5 TL-liyi 70 TL-yə satır. Burnunla irin çirk olsun gəlsin sənin. Bu dövlətin bundan xəbəri yoxmuyor? Ya bu adamlar o qədər cahildir ki, dövlətdən qorxmurlar. Kimsədən qorxmurlar. Bunlar alacaqsan, özəlliklə hamısı da çox gözəl-gözəl belə manken kimi qadınlardır. Bu polisləri alın, götürün. Götürün, hər türlü işinizə yarayacaq. Para istəyəcəksiniz, sizdən ayda bir kərə görüşmək istəyir, artıq məni buna qadir etdiniz, alın götürün bunları. Amma bu milləti qurtarın bunlardan, qurtarın bunlardan. Ya bu millətlə bunlar millətin sağlığı ilə oynayırlar, bu qədər şərəfsiz olamazlar. Son olaraq bir daha da ihbar edirəm, hər kəsə də deyirəm, hər biriniz ihbar edin arkadaşlar ya. Bu əczanələri əczanənin içində yoxdur, əczanələrin içində qoymurlar bunlar, çünki gələrlər, millət baskın yapar, girər, oradan çıxardar, ya polis gələr, ya MTN gələr. Evlərində, anaların evində, bacıların evində, padruqaların evində, fərq etməz. Telefondan danışdıqları şeyləri bir incəliyin, çıxardın, bu gecə bir operasyon yapın, sabah baxın görün nə qədər çıxacaq. Sabah işləyəcək ki, o FETÖ şeyi kimi. Türkiyədə hər gün 81 ildə şey operasyon olur, orada FETÖ, burada FETÖ, bitmək bilmirlər. Sabah eynən bu olacaq və bu xalq sizi alqışlayacaq, ayaqda alqışlayacaq. Bu xalq halal olsun deyəcək sizə. Yəni, bu insanlarla başqa dildə danışa bilmərik. Siz bunlara dəstək verməyin. Çevrənizdə nə qədər orada işləyən, xalqı xəyanət eləyən var, salam verməyin. İnsan yerinə qoymayın. Qoymayın. Ya ən yağlı yer onlardır. Hazırda zaten dövlət orqanları üçün də, hüquq mühafizə orqanları, prokurorluq üçün çox gözəl yağlı yerdir. Gedəcəksən başına çökəcəksin, deyəcəksin ki, gəl bura. Arabasını satdırasan, əczanəsini satdırasan. Hər şeyini 3 quruşa satacaq. 3 quruşa satacaq. Satdır ya, satdır bunlara. Biz də deyik ki, ölənəz rəhmətli, yaxşı eləmişsiniz. Olsun da siz bunu eləyirsiniz də. Bari heç olmasa bunlar, bilirsən niyə deyirəm, alt təbəqəyə eləyin. Bəlkə bu alt təbəqə sizə yaltaqlanmaqdan da çəkinə. Bunlar, çünki baxın, arkadaşlar, yaltaq insan çox həyatsız və acımasız olur. Bax, yaltaq insan hansı pisliyi desən eləyə bilər. Çünki qorxaq insanlar deyirlər ya, kəşkə o namuslular da bu namussuzlar qədər cəsarətli olsaydı. Namuslu insan bir yerdə abrına qısılır. Amma yaltaq insanda namus olmur, abır da olmur. Yəni, buna nə edərsən et, ya bunun qarısına söyürsən, deyir, Allah razı olsun, yaxşı bir baldızın var, onu da gətirin mi?
Yəni bunlar bu sifətdə biridir. Qadını da, erkəyi də bu qədər şərəfsizdir. Yalaq, yaltaq, pislik, iyrənc. Yəni bu insanları müdafiə etməyin adı yoxdur. Onlara da yazıqdır deməyin. Yazıqdır deməyin. Əgər yuxarıdakılarla işbirliyi qurub, aşağı təbəqəni əzib, aşağı təbəqənin sağlığı ilə oynayırsa, heysiyyətini demirəm, namusunu da demirəm, torpağını da demirəm, evini də demirəm, heç bir şeyini demirəm. Amma bir insanın artıq ölüm anında, Əzrail qapısında duranda, Əzraillə mücadiləsində belə bunu Əzrailin qucağına itələməyə çalışırsa ki, öz oradan para qazanacaq, burada hop deyəcəksən. Bu, Azərbaycan dövlətinə qarşı rəsmən o qrupun Azərbaycan dövlətinə qarşı Azərbaycan xalqını üsyana çağırmaq deməkdir. MİT-ə buradan ihbar eləyirəm, bütün qəzetçi yoldaşlarıma, hər birinə deyirəm, bax, burada Azərbaycanın çox tanınmış, dəyərli bir qızı var, Ayda Yevazlı. Yəni, zamanında baş prokurorluqla Daxili İşlər Naziri Ramil Üsupovgilindən der-der deyişmiş, məhkəmələrdən yazılar yazmış, heç umursamamış. Yəni, cəsarətinə bələdəm. Çox yaxşı bilirəm ki, Nizami Qocayev məhkəmələrində məsələn onun yazıları o qədər cəsur, o qədər cəsur. Hər kəs tam fərqli olanda bu bağımsız olaraq olayı araşdırıb yazan biriydi. Buradan Ayda xanımla bərabər xeyli sayda qəzetçi arkadaşlarım var. Onların hamısını deyirəm ki, bir-bir lütfən ihbar edin. Lütfən səsinizi çıxardın. Hamınız bu əczanələr və şeylərə qarşı açar qapını deyər, gəl gör içəridə yoxdur. Yox elə bir dünya. Yenə deyirəm, əlimlə qoymuş kimi bilirəm ki, evlərində tuturlar. Və bu mafiyadır. Azərbaycan tərəfində, Azərbaycan hökumətində aidiyyəti qurumlar, millət vəkilləri, səhlərə bir sifariş versəniz, bir saatin içində sizə milyon dənə maska tikəcəklər. Alın o maskanı, götürün o xalqa paylayın. Qapısında paylayın. Aparın o atın məhəllənin içinə, özünüzə sıxışdırmırsınız da. Falan millət vəkili gətirib deyin. Bıraxın ora cəmaət onu oradan alsın. Bir quruş üçün, bir quruş üçün. O xalqı üsyana sevq etməyin. Bunu yapanlar İlham Əliyev, birinci növbədə İlham Əliyevin əleyhinədirlər. Bu insanlar bilinçli şəkildə xalqı dövlətə qarşı qaldırırlar. Ya siz bu insanların boğazı ilə oynadınız, susdular. Hər şey ilə oynadınız, torpağı ilə, hər şey ilə, namusu ilə. Qızlarımızı, gəlinlərimizi Xocalıda əsir götürdülər. Hələ də erməninin əlinin altındadır. Gəlib 50 yaşlarına çatıblar. Hələ də ermənilər onlara taciz edir, uşaq doğuzdurur. Bunun hamısına bu millət susdu. Amma o Jack London'un əsərindəki kimi yaşamaq eşqi elə bir şeydir ki, elə bir şeydir ki, bunu durduramazsınız. Bu mümkün deyil. Durduramayacaqsınız bunu. O əczanələrdə işləyənlər, son sözümü bitirirəm, danışdıqca dərdli danışqan olur. Vicdanınız olsun, şərəfsiniz olsun, namusunuz olsun. Bu millətlə oynamayın. MİT, sən də gecə ilə bu əczanələrdə bu maska mafiyasının qəşəkcə başına çök. Onlardan nə alacaqsansa ananın ax sudu kimi sizə həlal olsun. Mən Nigar sabah eşitsəm ki, əczanələrə operasyon olub, maska mafiyasından 5 nəfər tutublar, doğmaca qardaşım olsa belə, halal-halal xoşunuz olsun, yaxşı eləmsiniz, satdırın dədəmin evini, alın parasını, yiyin deyəcəm. Çünki bunlar bunu haq edirlər. Bu insanlar bu qədər vicdansız və acımasızdırlar. Və cahildirlər. Çünki cahil bir toplum hər kötülüyü yapar. Və yaltaqdırlar və qorxaqdırlar. Bu adamlar birilərinin əlini oynuyor. Azərbaycanda erməni dərin dövləti çox güclüdür. Xalqı da dövlətə qarşı üsyana qaldırmaq istəyən həmin erməni dərin dövlətidir. Və bu ermənilər də Azərbaycan hakimiyyətində çox gözəl yerlərdə oturanları da var. Kənardan çox böyük iş adamları da var. Və bunlar həmən əczanələrə falan hamısına da mən bilirəm ki, bir mafiya bunlara deyir ki, siz o maskadan 10 milyon insan yoxdur Azərbaycanda. Azərbaycanda 10 milyon insan yox deyə 5 milyon deyək. Bu 5 milyon da yenə yarısı çıxıb gedib ora-bura. Topu-topu hesablasan 4 milyon insan var. Bunun da gülüşaqlar, bəbəklər falan filan var, yaşlılar filan var, evdən çıxmayan. Hesabladın, 2 milyonu, 3 milyon lab olsun, lab belə 4 milyonusa. Ya sən 4 milyon hərəsindən bir quruşuna, sən 4 milyondan, yəni nə qazanazsan, bir bax da nə qazanazsan. Sənin evini satdırsalar, sənin evin elə olar ki, sən oradan alacağın o paranın 10 qatını çıxarsan. Çünki sən xalqın heysiyyatı ilə oynayanda bir şey olmur. Sən xalqın mənəviyyatı ilə oynadın, heç nə olmadı.
Milli mənəvi dəyərlərin hər birini ayağın altına, amma onların canını zəhərlədiniz. İlaçlarla, nə bilim, nələr, heç bir olmadı. Amma son dəqiqədə bu böyük fəlakətlə, bu insanların yaşama hissi ilə alay edərcəsinə oynarsan, bunu səndən Allah bir-bir çıxardar. O xalqı üsyana təşviq etmək istəyən o şərəfsiz alçaq maska mafiyası. O deyir, gen qaz, dərin qaz. Bir gün kəndin düşərsən. Əmin olun ki, bu qazdığınız o para qazanmaq üçün sevgililərinizlə gedib Miami-də orada burada kef çəkmək üçün kafanızda cizdiyiniz o paraların hamısı bir-bir burnunuzdan irin sirk olub gələcək. Biz çox belə xalqın malını yeyənin burnundan çirk edib gəldiyini çox gördük. Siz də heç kusura baxmayın. Və o böyük adamların burnundan gəlsə də onların çox böyük yerlərdə dostları vardı. Amma zavallı, yaltaq, qorxaq, şərəfsiz, üç quruş üçün beldən aşağı hər şeyini satan pisliklər. Sizi kimsə müdafiə eləməyəcək. Yenə də heç olmasa bu xalq arxanızda deyəcək ki, yazıq. Deyinəsinə qorxudublar eləyib də. Bari heç olmasa o millətin o sizə o yazıq demək kəlməsinə görə abrınız olsun. Abırsız, şərəfsiz, pisliklər. Ölünüzə saygınız yox, dirinizə saygınız yox. O gəlib oradan əli boş qaydanlar sizin bütün sülalənizə söyür gedir. Bir evladınıza saygınız yox. Haqq qapısı açıqdır. Bu edilən ahnalələrdən qorxmursunuz mu? Hamınız evladınızla yaşayacaqsınız. Hamınız, baxın nazir, yenə deyirəm o böyük yuxarıda oturan nazirlərə, hamısının ya bir, ya iki uşağı var. Uşağının ya biri narkomandır, ya da xəstə, ruh xəstə, ruhu xəstə. Baxın, tanınmışların hamısına baxın. Hansı birinin evladı belə, tamam, bir iki nəfəri çıxdıq. O da niyə bilirsən mi? Çünki o uşaqlar böyüydü bunlar vəzifəyə gələndə, xalqı talamağa gələndə. Amma indi sonradan uşaqları nə olacaq, bəlli deyil. Biz ayı parası üçün milyon dollar masaya qoyanı da gördük, hadisəyə 20 min dollarlıq çanta göndərəni də gördük. Haradadılar? Soruşmaq ayıb olmasın. Nə iş görürlər? Haradadılar? Yəni, o birilər də onun yoluna gedəcək. Amma onlar geçsə də hamısı çıxıb xaricə gedəcək. Sizin gedəcəyiniz ay əczanətdə olanlar, ay aptekin o süpürgəçiləri. Özünüzü müdür saymayın. Siz birinin əmir qulusunuz, köləsiniz, kölə. Bugün sizin altınıza bir dənə stol qoyub qarşınıza bir kompüter, bilgisayar qoya bilərlər. Altınıza araba verə bilərlər. Amma bir düşünün, siz bunu necə qazanmışsınız? Siz bunu millətin canını xəstə salmaqla qazanmışsınız. Onların ahunu aləsi sizin hamınızı tutacaq. Elə gözəl bir gününüzdə, elə bir yerdən vuracaq ki, altından çıxa bilməyəcəksiniz. Yazıqlar olsun hər birinizə. Dostlar, çox sağ olun, çox təşəkkür edirəm. Baya-baya yazdınız, inanın, yorumları indi oxuyub orada cavab verəcəm. Həqiqətən, bax, bəlkə də üzümdən də bəllidir. Bu dəqiqə gözümü güclə açıram, çünki tansiyonum da fırlayıb. Artıq partlamaq dərəcəsindəyim. Ya insanlar hamı bir-birinə deyir ki, nətər eləyək biz maska tapaq. Ya maska bu millətin ümid yeri olub. Ümid yeri. Bir millət bir liderə ümid edər, bir millət bir dövlət başçısına ümid edər, bir millət, nə bilim, bir qəhrəmanına ümid edər. Ümidi maska olan millətim. Əlini hər yerdən üzən millətim. Siz yaradana əmanət edirəm. Başqa heç bir şey əlimdən gəlmir. Heç bir şey əlimdən gəlmir. Tək çarəm dua etməkdir. Tezliklə, tezliklə bu bəladan sizi, bu yaradan qurtarsın. Vallah bəzən belə oturarkən deyirəm ki, Allahım, ölüm gözəl şeymiş. Bu dünyadan köçüb gedən insanları xatırladıqca nə bəxtə vermişsiniz, bunları görməmişsiniz. Bugün Elçin Aslangillə telefonla danışırdım. Dedim ki, Elçin, özü də buradadır. Dedim ki, Elçin, inanırsan, mən o qədər peşmanam ki, keşkə mən də okula getməsəydim də, dünyadan xəbərim olmasaydı. Mənim dünyamda sadəcə evdə yemək pişirib, eşini bəkləmək olsaydı. Sonra da dedim ki, qardaş, indi o da qalmayıb, dizilər onları da pozdu. Eşi də bəkləmirlər. Eşi göndərəndən sonra qonşunun oğlu ilə mesajlaşırlar. Yəni, o da qalmayıb. Artıq o cahil insanlarımıza da onu... Amma ən azından bu dünyanın dərdindən xəbərsizdirlər. Çünki bu həqiqətən çox böyük dərddir. Mən dağ kimi atamı itirmişəm. Dağ kimi. Yəni, bu dünyada tapdığım atamıydı. İnanın, bugün olanlar atamın itirdiyim qədər
Ya biz Xocalını itirmişik bir gün sonra şeyci. Xocalı soyqırımı belə mənə bu qədər təsir etməyib. Bunun qədər. Yəni Xocalı eləyən bir erməni idi, bir rus idi. 366-cı alay idi. Axı mənim öz millətim eləyir bunu. İndi mənə deyəcəksiniz ki, başda otur. Arkadaşlar, başda oturan nə yaparsa yapsın. Əczanələrdə işləyənlər bizdəndir axı. Axı mənim özümündür, öz canımdan olan insanlarımızdır. Özümüzünkülərdir. WhatsApp qrupunda Zeynəb deyir ki, Akif dayım oğuldur, arayıram. Telefonuma cavab vermir, bilir ki, maska istəyəcəm. Düşünə bilirsiniz, bu nə deməkdir? Çox dəhşətli bir şeydir. Çox dəhşətli bir şey. Ya para, o qədər hərisdilər ki, qohumlarına belə iki maskanı çox görürlər. Üç maskanı çox görürlər. O qədər iyrətcə para hərisliyi bunları pozub ki, ya doğmaca sən öləndə sənin cənazənin üstündə göz yaşı tökə biləcək bir bibin qızı var. Bir dayın oğlu var, bir əmin oğlu var, əmin qızı var. Sənin cənazəni omuzlayıb məzara götürəcək insanlar var. Sən bu insanlara belə eləmək istəmirsən. Yəni bu qədər mi şərəfsiz oldunuz? Bu qədər mi? Valla. Yəni dedikcə həqiqətən çox şey oluram. Elim ayağım dəsir. O böyle artık böyle bütün sinirlerim gerilir. Yani bunlar ne etmek istiyorlar? Bunlar ne yiyipler? Bunların hiç mi namusu yoktu? Yani para bunları bu kadar mı gudurdur? Olabilmez, mümkün değil. Burada kohum akrabalarım var. Ben küçüklüğümde evde bibim kızıyla falan oynuyorduk. Benim atam çok yakışı vazifede, büyük bir vazifede işliyordu. Böyle yatak odasına gecemde bir poşete değdim, düştü. Poşetin içinden böyle böyle paralar düştü yere. Ve ben anama dedim ki, sen bizim benim babamın kazancıydı o. Gördüğü işin paralarıydı, sabah tezden banka götürecekti koymaya. Ve ben bunu Sovet dövründe millet herkes aylık maaş gözlüyende buzdolabından şey talonla et alıp yiyende yaşamış bir ailenin uşağıyım. Ve dedem İsmail'i de tanımayan yok idi. Ve benim balaca babam Qori Seminariyası mezunuydu. Ve Azerbaycan'da indi bunların hiçbiri bir insanı değişebilmez. Değişebilmez. Mümkün değil. Mümkün değil. Yani çünkü bilirsiniz niye? Çünkü benim iki dedemin ikisi de beyiydi. Benim yedi arka dönenim bey nesliydi. Ve ben öyle bir aileden çıkmıştım. Bundan sonra milyar dolarım olsa da ne olacak, olmasa da ne olacak. Ve ben bir gün öleceğini düşünen bir insanım. Ve eyni zamanda benim kimi milyonlarla insan var. Hiçbir zaman onları para değişmez. Bu para değişen, üç kuruşa özünü satanlar, kökünü araştırsan kökü de şerefsiziydi. Acından ölen sonradan görmelerdir. Allah bu milleti sonradan görmelerden kurtarsın. O görenler kalsın. Ama Allah'ım sana tek yüzümü tutup değirem. Süpürgesinden tutmuş müdürüne kadar. Allah bu milleti sonradan gören, üç kuruşuna üşe vicdanını, meneviyatını ve kohumlarını bile bir terazinin gözüne koyup satan o şerefsiz, alçak, affedersiz, özür dilerim, bacağının arasından başka hiçbir yeri işlemeyen o ehlaksız yaratıklardan hissetsin ve korusun. Başka bir şey demirəm. Tək diləyim sabah durum görüm ki EMT bunların hamısını alıp sabah da olmasa birisi gün milletimize sağlık diliyorum. İnşallah o virüs Azerbaycan'a girmez. Bunların maskaları ellerinde patlayar. Eğer olur da birden Allah'ın işidir karışmayayım. Girerse tek dileğim o maska mafyasının başında durandan başlasın. Ona destek veren o eczaneleri süpürenlere kadar. Bu işte el olan herkese bulaşsın inşallah. Belki içimizde bir grup şerefsizden temizlenek, diğerleri de korka. Diye ki, ha bak artık beni para kurtarabilmedi, her şey para değilmiş. Ve her birinize teşekkür ederim. Eminim ki benimle beraber dinleyerek sizler de aynı vicdan azabını çekirsiniz. Biz bunu yaşamağı hak etmeyen bir milletiydik. Biz dünyanın her şeyin en güzelini yapırdık. Belki de bu Allah'ın bizlere, öyle o şerefsizler yüzünden kızdığı için gönderdiği bir beladır. İnşallah o milletin heysiyatıyla, namusuyla, gayretiyle, sağlığıyla, parasıyla
hər şeylə oynayanların evindən başlar. Gözləri baxa-baxa son nəfəslərində heç olmasa Allahım mən nə etdim deyib Allahdan imdad istəyərlər. Bizdən zaten mən heç bir zaman bəndədən imdad istəyin, yardım edəcək demirəm. Amma əmin olun, əmin olun bu millətin hissləri ilə oynarsanız bu səfər sizi Allah da qurtara bilməz. Gecəniz xeyrə qalsın dostlar. Çox təşəkkür edirəm. Çox gec oldu bilirəm. Şəbnəm də bugün uşaqlarını xəstəxanaya götürmüşdü. Elə sizlə danışarkən gördüm mesaj atdı. Gəlmiş evdədir. Allah onun iki gözəl balasına da şəfa versin ikizlərimizə. Hər kəsə, evində xəstəsi olan hər kəsə Allah şəfa versin inşallah. Allah hər kəsin rızqını versin. Bizim halal zəhmətimizi alçaqlara alçaqların doya-doya yeməsinə də izin verməsin, burunlarından irin çirki olub gəlsin. Sağ olun, gecəniz xeyrə qalsın dostlar, iyi ki də varsınız.